Xəritələr soldu zamanın əlində, nə fərq edər? Xəritələr soldu zamanın əlində, nə fərq edər? Hansı dənizin sahilini sevdim? Hansı limanda göz yaşımı qoyub getdim? Ömrümdə nə qədər can çəkdim yoxluğuna. Harda küləklər ürəyimin içindən əsib keçdi. Varidat kimi qoruyub saxladığım səsin səni unutmağa verdiyim əhdi hansı şəhərdə əzib keçdi? Nə fərqi var? Gəmilər həsrətimi üfüqlərə daşıdı. Gəmilər həsrətimi üfüqlərə daşıdı. Yollar bilet-bilet əlimdən keçdi. Xəyalıma yük oldu vağzalların kölgəsi. Nə fərqi var? Vağzalın fit səsindən daha da uca gəldi ayrılığın iç səsi. Səndən sonra da səhər açıldı, səndən sonra da günəş dünyanı qızdırdı, ay sükutla doğdu, messenger mesajla doldu. Səndən sonra da sevgi şeirləri yazanlar oldu. Ağ üzü ağ bəxtə yozanlar oldu. Nə fərqi? Yolları nahaq yordum. Yolları nahaq yordum. Mən getdiyim hər yerə sən adlı cəhənnəmi ürəyimdə apardım. Mən getdiyim hər yerə sən adlı cəhənnəmi ürəyimdə apardım.